Hacı, bəzən elə namaz qılanlar və ya möminlər tanıyırıq ki, sükan arxasında əyləşərkən sürət həddinə riayət etmir. Piyada keçidlərində piyadalara yol vermir və eyni zamanda bir çox qaydaları pozaraq cərimə ödəmək məcburiyyətində qalırlar. Sizcə bir iman əhlinin bu cür hərəkətlər etməsi nə qədər doğrudur? Rəhman və Rəhim olan Allahın adı ilə əvvəla bunu qeyd edək ki, müsəlman olan şəxs əlindən və dilindən digər müsəlmanların ziyan çəkmədiyi şəxsdir. Burada həm namaz qılanları vurğuladınız və eyni zamanda da möminlərin adını çəkdiniz. Əfsuslar olsun ki, bəzən həm namaz qılanlardan, həm də möminlərdən bu kimin halların şahidi ola bilirik. Amma halbuki onlar cəmiyyətdə namaz qılan insanlar kimi tanınır və eyni zamanda da mömin insanlar kimi tanınırlar. Yəni, mömin olan əmin, güvənilən insana deyilir. O insan ki, heç bir insanı incitməyəcək, yanında oturan sərnişini incitməyəcək, piyada keçidindən keçən piyadaları incitməyəcək, heç kəsin qəlbinə dəyməyəcək, heç kəsin yanından sürətlə keçib insanları qorxuya və həyəcana salmayacaqdır. Amma insan bəzən aldanır. Nə onu aldadır, nə də aldanır, bəzən çox incə, kiçik detalların fərqinə vara bilir. Bu haramdır, bu halaldır, bu məkruhdur, bu müstəhəbdir. Amma bu kimi məsələlərdə özünü haqlı çıxardaraq başlayıb özünün batillərini haqlı olaraq müdafiə etməyə çalışır. Baxın, qanunları, dövlətin qanunlarını tanımayan insan Allahın da qanunlarını gözəl şəkildə tanımayacaqdır. Əgər bir yolda 100 sürət həddi qoyulubsa, demək ki, orada nələrsə var ki, onun üçün o yolda sürət həddi 100 göstərilir. Və yaxud bir kəndin rayonun içərisindən keçərkən, piyadaların daha çox hərəkət etdiyi, mal heyvanın daha çox hərəkət etdiyi ərazilər olduğu zaman, orada 30, 40 və ya 50 sürətin də şahidi olmuş oluruq. Amma bu insan bu incəliklərin, bu kiçik amma böyük həqiqətlərin, böyük detalların fərqinə varmadan o yerləri 150 və ya 160 keçə bilir. Və burada da tələsirəm, işim vardı və yaxud da elə sürüləcək düz yoldu, bu işarələri bura düzgün qoymayıblar deyərək öz batil düşüncə və həqiqətlərini müdafiə etməyə çalışır. Təbii ki, burada bir insan haqqı vardır. Orada əgər bir quşu vurub öldürmüş olsa, o quş sahibinin haqqına girir. Əgər bir insanı öldürmüş olsa, bir insanı öldürmək bütün insanlığı öldürmək qədər böyük ağır günahdır. Sadə görsənirdi, amma 160-170 ilə getdiyin zaman bir insanı öldürmüş oldun. Və yaxud onu öldürməmək üçün yoldan çıxdın kənara, öz həyatına, yaxud maşında olan insanların həyatına qəsd etdin. Özün intihar həddinə gəldin çatdın, digər insanların da ölümünə səbəb oldun. Bu qədər ağır günahlardır. Amma əfsuslar olsun ki, bunu bəzən bir mömin və ya namaz qılan insan edir. Bu baxımdan, mömin çox həssas və ehtiyatlı davranmalıdır. Necə ki, digər məsələlərdə ehtiyatlı davranır, ehtiyatlı davranmağa çalışır, bu incə görsənən detallarda, məsələlərdə də ehtiyatlı davranmalıdır ki, bir ömür boyu peşman olmasın. Bəzən fərqində olmadan kiçik cərimələrin yazılmasına səbəb olur. Yaxud kiçik cərimələri ödəməli olur. Halbuki, bir mömin önünü görən şəxsdir, sonunu görən şəxsdir, israf etməyən şəxsdir. Necə olur ki, bir yerdə bir süfrənə iki yeməkdən artıq üçüncüsünü qoymursan ki, israf etməyim. Bir geyimin, iki geyimin var, üçüncüsünü almırsan ki, israf etməyim. Və yaxud digər məsələlərdə həssas davranırsan, amma rahatlıqla müəyyən haqq və hüquqları keçir, çeynəyir, cərimələri öz sürücülük vəsiqənə yazdırır və aparıb 50-60 və ya 100 manatı rahatlıqla ödəyə bilirsən. Təbii ki, bu bir qul haqqıdır, bu insan haqqıdır. Özünün nəfsinə etdiyin bir zülümdür ki, bu kimi məsələlərdə çox həssas davranmalısan. Və eyni zamanda da sən maşındasan, digər insan piyadadır. Piyada keçməyindən piyada ehtiyat edir. Niyə ehtiyat edir? Sənin üzündən ehtiyat edir. Səndən qorxduğu üçün ehtiyat edir. Amma halbuki, mömindən qorxulmaz ki, mömin əmin insandır.
güvəniləcək insandır. Cəmiyyətdə nümunə olacaq insandır. Baxın, bir çox mömin olan insanlar bu söhbəti eşitdiyi zaman, suala cavablarını aldığı zaman riayət edərlərsə, digər mömin olmayanlar, digər namaz qılmayanlar da onlardan baxıb dərs götürər, ibrət alar və bu zaman cəmiyyətdə gözəl bir sürücülük mədəniyyəti formalaşmış olar ki, digər piyadalar da o qorxulu, həyəcanlı sürücülərin əmniyyətində olmuş olarlar.